Məşhur türk şairi Mədlir Nur Yerli Taşın ölümündən sonra vəsiyyəti ortaya çıxıb. Axşamas Türk mətbuatına istinadən xəbər verir ki, aylardır xərçəng xəstəliyindən əziyyət çəkən sənətçi 2 gün öncə yatağından yıxılaraq ayağını sındırıb. Dərhal xəstəxanaya aparılan Yerli Taş daha sonra evdə müalicə olunub. Ötən gün isə vefat edip nur vesiyet edip ki 7 yıl önce vefat eden anası Saadet Yerli Taş'ın yanında defin olunsun. Geydedek ki Nur Yerli Taş 64 yaşında idi. O işte benim stilim yarışmasının münsüfü olarak daha da meşhurlaşmıştı. Allah rahmet eylesin.